təşəkkür edirəm. Rəsmi isə bitdi. Xahiş edirəm, süpürə arxasına keçəsiniz və orada öz söhbətimizi davam etdirək. Təbrik edirik, Razılaşdığımızdan məmnunam. Amma bir sual yaranır. Kənan sizin təklifinizi qəbul etsə, mənim buradakı işim nədən ibarət olacaq? Tutalım, biz hansısa tender sənədlərini dəyişdirdik. İstər istəməz, Kənan sizlə sazişə gedir, mənlə yox. Kənan vaxt istəyir. Baxmayaraq ki, Akif mənim onunla danışıb, özdə müqaviləyə imza atmağa razılığını bildirib. Amma nədənsə o vaxtı uzadır. Başa çıbilmirəm. Kənan 100% ilə qoyurur. Əgər siz razılıq versəz, mən günü sabah tender komissiyasını toplayaram. Bir yolluq, hər şey həll olunub gedər. Siz məni çətin vəziyyətdə qoyursunuz. Mən Akif müəllimlə məsləhətləşməliyəm. Amma bilirəm ki, sizin iş metodlarınız daha əlverişlidir. Amma Akif müəllim adekvat addımlar atılmasını istəyir. İstər istəməz olsa biz sizinlə işləməli olacaq. Heç narahat olmayın. Akif müəllimlə danışdığınız faizləri alacaqsınız. Buna şübhəniz olmasın. Buna şübhəm yoxdur. Şübhəm sadəcə Kənan Kərimliyədir. Adını çək, qulağını bur. O xanım da yəqin ki, həyat yoldaşıdır. Yox, Kənan evli deyil. Yaxşı olar ki, o bizi bir yerdə görməsin. Siz bilərsiniz. Hələlik. Axşamınız xeyr. Salam. Tanımadınız deyəsən. Mən Elman Cəfərovun qızıyam. Nigar xanım, siz Allah bağışlayın, tanımadım. Siz çox dəyişilmişsiniz. Siz də dəyişmişsiniz. İşlər necədir? Çalışırıq. Hər halda əlimizdən gələn eləyirik. Səhv eləmirəmsə, siz hüquq mühafizə orqanlarında çalışırsınız. Müstəntiqə, şəhər prokurorluğunda. Hüquqi dövlət qururuq. Həm də keçmiş dövlət məmurunun qızından ayrı bir addım gözləmək olmazdı. Görürsünüz, ölkəmizdə qayda da var, qanun da var. Dövlətimiz hər şeyi atanıza bağlasaydı, indi siz nə şəhər prokurorluğunda çalışırdınız, nə də ki, müstəntiq olardınız. Niyə dövlət? Naqişələri dövlət yox. Bəzi məmurlar yaradır. Bağışlayın. Niyazi müəllim, burada niyə durmuşsunuz? Havası təmizdir buranın. Mənzərəyə də ki, söz ola bilməz. Düz demirəm. Elədir. Səhər tender komissiyasının iclasını yığıram. Niyə? Artıq gözləməyin vaxtı deyil. Bir təcrübəli mütəxəssis kimi sizdən xahiş edirəm ki, bizim işimizə mane olmayasınız. Niyazi müəllim, axı biz sizinlə danışdıq. Bilirsiniz, Kənanın yanında gələn o xanım kimdir? Əffi ilan. Siz onu tanıyırsınız? Gəlin, siz də tanımayın. Elman Cəfərov yadınızdadır. Hə. Bir ölümlə canını qurtarmış əclaf. Olmaya onun qızıdır. Bu Kənanda az aşın duzu döyülmüş ha. 100% burada nəsə var. Odur ki, mənim işimə mane olmayın.